Fikirləşirəm ki, hamının arzusu olar belə bir binada, belə bir yerdə yaşamaq. Bura Ağşəhər ərazisidir, dəyərli izləyicilər. Elə bir gözəl yerdir ki, elə bir gözəl bina, həyəti filan. 100 kvadrat bu təzə təmirdən çıxmış mənzili sizə təqdim edirəm. 3 otaqlı 100 kvadrat ölçüsü var. Lazım olan hər şey var. Təmirdə də istifadə olunan, o remontda, ustalar filan hər şey əladır. Rozetka İtaliya, Panasonic'dir. Bura hamam otağı təmirli. Giriş hissəsində dolablar, bina evlərində olan hər bir standart olaraq geniş dolabları var. Məsələn, burada nə var? Qardırobu var. Orada yenə güzgü, paltar dolabı. Paltar məsələsi bu evdə yaxşıdır. Yeri çoxdur. Yer isti döşəmədir, belə bir rüsunka sahibi şəxsi zövqünə görə təmir eləyibdi. Şəxsi bir mənzildir, əziz izləyicilər. Otaqları boşdur, təmirdən sonra köçmədi. Bax belə bir bura uyğun olan mebellər alınmalıdır. Kondisioneri var, lazım olan mebellərdir. Və əsas məsələ bu kompleks Baku City Xətai rezidensi. Burada qiymətlər təbii hər yerdə görürsüz. Hər yerdə bəllidir. Bu mənzilin qiyməti yaxşı qiymətə 560 min manata satılır. Amma son qiymətdir. Çünki 560 mindən endirim eləməyəcək sahibi. Bax, belə bir, çünki 580 minə bu evi satışa qoymuşdu. Mən danışdım. Açarları filan hər şey bizə verdi. Yəni bizim komandalara bu ev eksklüzivdir. 560 min son qiymət, əzizləyicilər. Aşağı vermir də, yəni. Deyir budur. Mən də ucuz verirəm. Araşdırsaq bir neçə elanlarda var bu binalarda. Bu onlardan yaxşı bir qiymət təklif olunur. Başınızı ağrıtmayım. Real alıcılarla danışaraq bu barədə. Bura mətbəxidir. Mətbəx mebeli yığılıb, elektronikalar Samsung markasından tam olaraq təptəzədir. Heç belə açılmıyor, içində plyonkalarına qədər var. Oturmaq üçün adası var. Cavan ailə üçün idealdır da, yəni. İki balaca uşaq, yollaşın sən. Yəni planirovka o cür nədir? Bura geniş zal otağıdır. İki dənə də taş pəncərəsi var. İşıq gəlir, işıq düşür. Yan tərəfdən dəniz görsənir belə. O biraz boylanmalısan dənizə baxmaq üçün də. Dəqiq əziz izləyicilər. Para qaldı? Bir şey qalmadı mən bilən. Hər şeyi sizə göstərdim. Buradan da yataq otağına keçiddir. Belə bir zövqlü tekrarla kaskalardan, emulsiyadan istifadə olunmuş divar rəngi. Düşünürəm ki, düz zövqlər fərqlidir. Hər bir zövqü var. Sahibin də zövqü budur və bunu ortaya, ərsəyə gətiribdi. Yaxşı, qəşəng bir evdir. 560 min manata. Nömrələrlə əlaqə saxlayın. Buyurun, gəlsin komanda sizə göstərsin, dəyərli izləyicilərim. Allah arzulayan hər kəsə, ehtiyacı olan hər kəsə qismət eləsin mənim əlimdən ev almaq. Sağ olun, hələlik.